Təsəvvür edirsinizmi? Hətta Amerika prezidentinin xüsusi icazələrlə girə biləcəyi yerlər var və ya mövcudluğu rəsmi olaraq tanınmadığı üçün girmək mümkün olmayan yerlər. Bəzilərinə girmək cəsarət tələb edir. Bəzilərinə girmək istəsək də girməyimiz mümkün deyil və qəti qadağandır. Bunların arasında müdaxilə edənlərin öldürüldüyü yerlərdən qiyamət sonrası üçün nəzərdə tutulmuş yerlərə qədər var. 10. 39-cu otaq. Şimali Koreya. Əlbəttə ki, dünyanın ən qapalı ölkəsi olan Şimali Koreyada gizli bir şeyin olub-olmadığını öyrənmək çox çətindir. Artıq ölkəyə girməyin nə qədər çətin olduğunu bilirik. Lakin deyək ki, Şimali Koreyadayıq. Girişi mümkün olmayan və qadağan edilmiş başqa bir yer var. 39-cu otaq. Şimali Koreyanın qurucusu Kim II Yong'un ölümündən sonra onu əvəz edən oğlu 39-cu palatanı saray iqtisadiyyatının təməl daşı olaraq qurdu. 1970-ci illərin sonunda qurulan 39-cu otağın adını hardan aldığı məlum deyil. Demək olar ki, heç bir məlumatı olmayan bu gizli ofis haqqında şayələr olduqca narahatdır. ABŞ-ın apardığı əməliyyatlara görə 39-cu palata saxtalaşdırmaqdan narkotik alveri ilə əlaqəli çox sayda cinayətdə iştirak edir. Ölkənin susqunluq siyasəti səbəbindən qanunsuz işləri ifşa etmək mümkün deyil. Bu səbəbdən Şimali Koreya bütün iddiaları asanlıqla rədd edir. İçəridə olanlar tam olaraq izah olunmur. Şayələr təkzib olunsa da 39 nömrəli otağa girmək qəti qadağandır. Giriş üçün cəza ölümdür. Üstəlik, bu cəza yalnız daxil olan şəxsə deyil, eyni zamanda şəxsin ailəsinə də tətbiq olunur. Qalanını təsəvvür edin. Doqquz. Vatikan gizli arxivləri. Hər kəs üçün sirrini qorumağa davam edən Vatikanın müqəddəs yeri olan Vatikan gizli arxivləri dünyanın ən gözəl arxivləridir. 2019-cu ildən bəri Vatikan Apostal Arxivi adlandırmağa başlayan arxivlərə giriş demək olar ki, mümkün deyil. Katolik kilsəsinin sənədləri üçün bir saxlama sahəsi olaraq qurulan arxivdə 8-ci əsrə aid çox dəyərli əsərlər var. Bütün qeydə alınmış əsərlər, nəşr olunmuş kitablar, dövlət yazışmaları, dini araşdırmalar bu yeraltı arxivdə saxlanılır. 85 kilometrlik rəflərdə 35 mindən çox sənəd var. Sənədlər arasında Michelangelo'nun Papa II. Julius'a yazdığı məktub da, Martin Luther'in qovulma sənədi də var. Ən gizli sənədlərdən biri məbəd cəngavərlərinə qarşı icraatdır. İşlədiyi müddətdə arxivin həqiqi sahibi dövrün papasıdır. 17-ci əsrə qədər heç kimin girməsinə icazə verməyən Vatikan gizli arxivi 17-ci əsrdə Papa 5-ci Paul tərəfindən məhdud bir şəkildə akademiklərə açıldı. 1881-ci ildə Papa 13-cü Leo tədqiqatçılar üçün qapıları açdı. 75 yaşına çatmamış sənədlər diplomatik və dövlət məlumatlarını qorumaq məqsədi ilə ciddi şəkildə qorunur və heç bir halda paylaşılmır. Bu gün xüsusi icazə ilə tədqiqatçılar Vatikan gizli arxivinə daxil ola bilərlər. Əlbəttə ki, çox ətraflı müraciət tələblərinə cavab verə bilsələr. Çətin şərtləri aşan tədqiqatçılar xaricində heç kim buraya daxil ola bilməz. Arxivə giriş qəti qadağandır. Səkkiz. Metro 2. Moskva, Rusiya. Mövcudluğu inkar edilən bir yerə təbii ki, girmək mümkün olmayacaq. Moskvada Metro 2 adlı gizli yeraltı nəqliyyat sistemindən danışıram. Stalin dövründə inşa edildiyi və müharibə zamanı və ya ola biləcək bir fəlakət zamanı yüksək səviyyəli məmurlar üçün gizli bir qaçış tuneli kimi xidmət edəcəyi deyilən tunel D6 KGB kod adı daşıyır. Moskva Metropoliteni İdarəsi 4 olduğu düşünülən bu metro tunellərinin varlığını inadla inkar edir. Buna baxmayaraq,
Metro 2 tikintisində çalışdığını deyənlər var. Üstəlik, yeraltı sisteminə girişin 1994-cü ildə bir qrup tərəfindən tapıldığı iddia edilir. Metro tunellərinin mövcudluğu heç bir sənədlə sübut olmasa da, metro tunellərinin 50-200 metr dərinliklərə qədər uzandığı deyilir. Metro 2 tunellərinin Kreml, Vnukov 2 hava limanı, Baş Qərargah Akademiyası kimi mühüm inzibati qurumları birləşdirdiyi deyilir. Əlbəttə ki, buraya mənzillər və texniki otaqlar ilə yanaşı inzibati qurumlar da daxildir. Hevenco Sealand, İngiltərə. İçində nəyin olduğu, nəyin qorunduğu və girməsinin mümkünsüz və qadağan olduğu bilinməyən yerlərdən biri də İngiltərədəki Hevenco'dur. Yalnız İngilis royalti və sərmayədarları üçün əlçatan olan Hevenco, dənizin ortasında sahildən 6 mil məsafədə yerləşir. Kaba qalası kimi tanınan bu qədim süni tikili, dənizin ortasında 2-ci Dünya müharibəsi illərində Alman təyyarələrinin hücumlarına qarşı müqavimət göstərmək üçün inşa edilmişdir. Hevenco, İngilis qanunlarının bəzi məhdudiyyətlərini aşmaq üçün Sealand knyazlığında məlumat yerləşdirmə xidmətlərini təmin etmək üçün 2000-ci ildə açıldı. Məlumat mərkəzi adlandırılsa da, Hevenco'da nəyin yerləşdiyini və nəyin saxlanıldığını az adam bilir. Əlbəttə, buradan da asanlıqla başa düşülür ki, girmək mümkün deyil. Svalbard Global Seedvault, Qiyamət günü anbarı, Spitsbergen adası, Norveç. Ən əsas ehtiyacımız qidalanma olduğundan qiyamət ssenarilərində ağla gələn ilk şeyin qida problemi olması normaldır. Əlbəttə ki, bu problem düşünülmüş və Nuhun gəmisi kimi fəaliyyət göstərəcək bir toxum bunkeri bəşəriyyətin son ümidi olmaq üçün inşa edilmişdir. Qiyamət günü anbarı olaraq da bilinən Svalbard Global Toxum Anbarı bir fəlakət halında üz tutacağı yerdir. Bəşəriyyət üçün mümkün olan ən pis fəlakət ssenarisində belə yerdəki məhsulların müxtəlifliyini qorumaq üçün hazırlanmışdır. Yer üzündə həyat sona çatdığında qida ehtiyacını ödəmək və sıfırdan bir bitki krallığı qurmaq üçün hazırlanmış anbar 2008-ci ilin martından fəaliyyət göstərir. Norveçin Spitsbergen adasındakı bir dağa qoyulmuş anbarın dəyəri 9 milyon dollara başa gəldi. Hər cür zəlzələ və partlayışa davamlı olaraq 200 il davam edəcək şəkildə inşa edilmişdir. Spitsbergen adası toxum anbarı üçün seçilmişdir. Çünki ərazi dondurulmuş torpaqlardan ibarətdir və dəniz səviyyəsindən 130 metr yüksəklikdədir. Araşdırmalara görə, yer üzündəki bütün buzlaqlar ərisə belə anbar dəniz səviyyəsində qalacaq. Rütubət və istilik kimi hər cür şəraitdə qorunması üçün 4 qat olaraq paketlənmiş toxumlar dünyanın müxtəlif yerlərindən gəlir. Təsəvvür edin, hətta Şimali Koreyada bu anbarda toxumlarını dondurub. Ən böyük töhfə ABŞ Toxum Bankındandır. Anbarda dünyadakı bütün bilinən bitkilərin toxumlarını ehtiva edən 4000 fərqli toxum növünə aid təxminən 840 min nümunə var. Ən vacib bitki növləri buğda, qarğıdalı, düyü, kartof, alma və Hindistan cevizidir. Bütün dövlətlər qida məhsullarına qlobal və regional olaraq təhlükə altında olan hallarda toxum nümunələrini bura qoymaq hüququ vardır. Xüsusi bir müstəntiq və ya bitki yetişdirən bir mütəxəssis olmadığı müddətdə toxum anbarına girməyinizə qətiyyən icazə verilmir. Dünyanın ən yaxşı qorunan və təhlükəsiz yerlərindən biri kimi tanınan Svalbard Global Toxum Anbarı böyük bir fəlakət olmadığı təqdirdə girişi qeyri-mümkün və qadağandır. New York Federal Ehtiyat Bankı, New York, ABŞ. Dünya qızılının 25%-nin gizlədildiyi bir yerə girmək mümkündürmü? New York Federal Ehtiyat Bankı girişin mümkün olmadığı və qadağan olduğu olduqca etibarlı bir yerdir.
Dəniz səviyyəsindən 60 metr aşağıda yerləşən Ehtiyat Bank dünyanın ən aktiv və ən varlı federal ehtiyat bankıdır. İkinci Dünya müharibəsi zamanı ABŞ-da qızıl bu bankda saxlanılırdı. New York Bankının zirzəmisində yerləşən bu Ehtiyat Bank hələ də 250 milyard dollarlıq qızıl külçələrin olduğu etibarlı bir evdir. 7000 ton qızıl kərpic xəyal edin. Sonra hansı təhlükəsizlik tədbirləri ilə və necə saxlanılır? New York Federal Ehtiyat Bankı təhlükəsizlik kameraları, hərəkət sensorları tərəfindən 24 saat izlənilir və Federal Rezervin xüsusi silahlı atıcıları tərəfindən qorunur. Qızıl külçələrin yerləşdiyi hissə polad, dəmir beton divarlara malikdir. Tonozun girişini qoruyan 140 tonluq bir silindir də var. Müvafiq çuxura qoyulmuş silindir 90 dərəcə fırlanır və açılır. Beləliklə, aşmalı olduğunuz başqa bir şey var. Birləşmə. Bura girməyin mümkün olmadığını desəydik, əbəs yerə demədik. Bu kombinasiyanın hamısını heç kim bilmir. Kombinasiyanı həll edərək, digər mərhələlərdən keçərək qızıla çatmaq üçün 3 nəfərlik nəzarət qrupu olmalıdır. Bir sözlə, bura girmək qeyri-mümkündür. Dörd. Mormen kilsəsindəki gizli ambar. ABŞ. Mərkəzi otaqda olan və Mormen kilsəsindəki gizli ambar adlanan bu ambar 1965-ci ildə qranit dağa 600 metr dərinlikdə tikilmişdir. Nüvə partlayışına belə davam gətirmək üçün dizayn edilmiş və üstün təhlükəsizlik tədbirləri ilə ambarda nələr saxlanıla bilər? Little Cottonwood kanyonunda yerləşən ambar o dövrdə kilsə üçün əhəmiyyətli qeydləri saxlamaq və qorumaq üçün yaradılmışdır. Mormendə 1930-cu ildən ailə qeydləri haqqında məlumat toplanmağa başladı. Mormen kilsəsindəki bu gizli ambar dünyanın ən qədim və ən böyük şəcərə qeydlərini və tarixi məlumatlarını ehtiva edir. Mikrofilm və rəqəmsal mediada 3,5 milyarddan çox görüntü və 3 milyard səhifədən çox məlumat olduğu məlumdur. Arxivin 100-dən çox ölkənin kitabxanaları, kilsələri və gizli arxivləri ilə razılaşmalar yolu ilə yaradıldığı deyilir. Mormen kilsəsindəki ümumi ambarın qapalı olduğu gizli ambar, girişi mümkün olmayan və qadağan edilən yerlərdən biridir. Mormen kilsəsinin üzvlərinə belə bu ambara daxil olmaq qadağandır. Yalnız yüksək səviyyəli dini liderlərin gizli ambardan istifadə imkanı var. 3. Cheyenne Mountain Complex. Cheyenne dağ kompleksi, Colorado, ABŞ. Nəhəng bir dağ gördükdə içərisində nəhəng bir şəhər olduğunu təsəvvür edə bilirsinizmi? Amerika Kosmik Komandanlığına və Şimali Amerika ordusuna xidmət edən Cheyenne dağ kompleksi tam olaraq belə bir yerdir. Soyuq müharibə dövründə dağın dərinliyində inşa edilən kompleks 1960-cı illərdə Rusiyanın nüvə hücumu təhlükəsindən qorxaraq yaradıldı. Alimlər bu kompleksin hər hansı bir nüvə, bioloji və elektromaqnit təhlükəsinə davamlı olduğunu söyləyirlər. Cheyenne dağ kompleksi 20-yə yaxın nadir tuneldən ibarət nəhəng bir sığınacaqdır. Reislər üzərində tikilmiş 15 binadan ibarət olan kompleks demək olar ki, özünü təmin edən bir şəhərdir. Yedək istilik və soyutma sistemi kimi istifadə edilə bilən 5 bölümdən ibarət olduğu bilinir. Kompleksdə hər cür qida, su, kanalizasiya və enerji var. İki. Mount Vetter Emergency Operation Center. Dağ hava təcili əməliyyat mərkəzi, Virginia, ABŞ. Qiyamət və qiyamət sonrası ilə əlaqəli hadisələrlə maraqlanırsınız? Ya da qiyamət hadisəsi zamanı nə edəcəyinizi düşündünüzmü? Bəlkə bir qaçış kompleksiniz yoxdur, lakin ABŞ hökuməti mümkün fəlakət halında toplanacaqları yeri planlaşdırmışdır. ABŞ hökumətinin təcili əməliyyatlar apardığı yer olaraq bilinən Dağ Hava Təcili Əməliyyat Mərkəzi
dünyada girməsi qeyri-mümkün və qadağan edilən yerlərdən biridir. Hava dağı 1958-ci ildə Sovet Rusiyanın Sputnik Pekini kosmosa buraxmasından sonra qurulmuş bir müdafiə mərkəzidir. ABŞ hökuməti səlahiyyətliləri tərəfindən bir fəlakət halında istifadə üçün nəzərdə tutulmuş bu yeraltı yaşayış kompleksi, qlobal bir fəlakətdə dünyanın ən təhlükəsiz yeri olaraq dizayn edilmişdir. Yalnız yüksək səviyyəli dövlət məmurları deyil, həm də milli sərvətləri qorumaq üçün hazırlanmışdır. Həm yeraltı, həm də yer üstündə yüksək səviyyədə qorunan hava dağına girmək mümkün deyil və qadağandır. ABŞ-ın ən yüksək bürokrat üzvü olsanız da buraya girməyə icazə verilmir. Kənardan belə heç kim kompleksə yaxınlaşa bilməz. Bu təcili yardım kompleksinə giriş yalnız ABŞ hökumətinin təsdiqi möhrü ilə mümkündür. Bir. 51-ci bölgə Nevada, ABŞ. Dünyadakı qeyri-mümkün və qadağan olunmuş yerlər arasında ən yaxşı qorunan və gizli yer olan ABŞ-da 51-ci bölgədir. Bu gizli sahə Las Vegasdan təxminən 153 km şimalda Groom Lake yaxınlığında yerləşir. İçəri girə biləcəyimizi bir kənara qoyaq, üzərində uçmağın qadağan olduğu bu ərazini peyk görüntülərindən görə bilərik. İçəridə olanlar da bir sirdir. 51-ci bölgə Soyuq müharibə dövründə təyyarələr üçün bir sınaq və inkişaf təsisi olaraq inşa edilmişdir. 1950-ci illərin əvvəllərində açılsa da, ilk dəfə 2013-cü ildə MKI tərəfindən rəsmi olaraq qəbul edilən 51 saylı ərazi indi ABŞ-da Müdafiə Nazirliyinə və ABŞ hava qüvvələrinə məxsusdur. ABŞ prezidentinin belə xüsusi icazə ilə girdiyi bölgə illərlə gizlədildi. Buranı ictimaiyyətə açıqlayan ilk ABŞ prezidenti Barack Obama oldu. Yüzlərlə əskərin, hər tərəfi görən kameraların və səhralarda gizlənmiş sensorların qoruduğu 51-ci bölgəyə ABŞ prezidentinin xüsusi icazə ilə girdiyini nəzərə alsaq, başqalarının girməsi qeyri-mümkündür və qadağandır. Ətrafında bir çox xəbərdarlıq nişanı və silahlı mühafizəçiləri olan 51-ci bölgəyə girməyə cəhd edənlərin axırı yaxşı olmur. Çünki növbətçi əskərlər girməyə çalışan hər kəsi öldürmək səlahiyyətindədir. 51-ci bölgədə təyyarə və silahlar üzərində araşdırmalar və təhlillər aparıldığı məlumdur. Gizli bölgə haqqında bir çox UFO nəzəriyyəsi hazırlanır. Bölgədə ələ keçirilmiş yad planetinlərin, kosmik dairələrin burada araşdırıldığı düşünülür. 51-ci bölgə işçiləri və təqaüdçü alimlərin danışması qadağandır. Qadağan olmasına baxmayaraq, Boyd Bushman 51 saylı ərazidə yad planetlilərin fotolarını göstərən bir video paylaşaraq yad planetlilərin mövcud olduğunu söylədi. ABŞ hökumətində çalışdığı deyilən bəzi yad planetlilərin 250 yaşlarında olduqları deyildi. Lakin ABŞ hər hansı bir yad iddianı rədd etmədi.